Səttar Bəhluzadə Azərbaycan rəssamlıq məktəbinin görkəmli nümayəndələrindən biri. O, rənglərdən özünə elə sağlığında abidə ucaltdı. Oktyabrın 14-ü əməkdar xalq rəssamı, dövlət mükafatı laureatı Səttar Bəhluzadənin xatirə günüdür. Bura mənim anadan olduğum evdir. Bu da mənim vətənim Əmihacan kəndidir. Səttar Bəhluzadə 1909-cu ilin soyuq bir dekabr günündə dünyaya göz açsa da, o sanki bahar övladı idi. İlıq Abşeron torpağı, üstəlik anasının sevgisi onun ruhunu isitdiyindən, gələcək rəssam soyuq rənglərə üz tuta bilməzdi. Rəsm çəkməkdən zövq alan Səttar, yeniyetmə ikən əvvəlcə Bakıda rəssamlıq məktəbində təhsil alır. Daha sonra peşəkarlığını artırmaq məqsədi ilə Surikov adına Moskva Rəssamlıq İnstitutunun Qrafika Fakültəsində rəssam Vladimir Favorskinin sinfinə daxil olur. Tələbəlik dövründə Krımda yay təcrübəsində olarkən Səttarın çəkdiyi eskizlər rəssam Grigori Şıqalın diqqətini çəkir və o bu istedadlı gənci rəngkarlıq fakültəsinə dəvət edir. Təklif Səttarın ürəyincə olur və məhz müəllimindən aldığı dərslər onu mənzərə janrına bağlayır. Buna baxmayaraq, təhsil qaydasına uyğun olaraq, o son kursda diplom mövzusu götürməli olur və Babəkin Üsyanı əsəri üzərində işə başlayır. Tarixi mövzuya müraciət etdiyindən, gənc Səttar o dövrün ab-havasını duymaq, mənzərəsini hiss etmək məqsədi ilə tarix muzeyində qorunan həmin dövrdə istifadə olunan atributları, silah, libas, baş geyimlərini öyrənir, yazılı mənbələrə müraciət edir, kitablar oxuyur. Uzun axtarışlardan sonra ərsəyə gətirdiyi diplom işini bitirib sərgiləyəndə isə, Birinci Dünya Müharibəsi başlanması xəbəri vəziyyəti dəyişir. Diplom müdafiəsi təxirə salınır və Səttar Bakıya, doğulduğu doğma Əmircan kəndinə qayıdır və fərdi yaradıcılıqla məşğul olmağa başlayır. Lakin müharibədən sonra diplom müdafiəsi üçün yenidən Moskvaya dəvət olunsa da, Səttar Bəhluzadə bu səfərdən imtina edir, söyləyir ki, rəssamın öz dəyərini, istedadını sübut etmək üçün diplom işinə ehtiyacı varmı? Əlbəttə, Tanrı vergisindən pərvazlanan əsl sənətkar, yaradıcı insan üçün diplom formal sənət xarakteri daşıyır və artıq maraqlı rəsm əsərləri ilə diqqət çəkən, bütün duyğularını, yaşantılarını fırçasının möcüzəsi ilə kətana köçürüb, insanlara gözəllik hissi aşılayan Səttar Bəhluzadə bunu yaxşı bilirdi. O, istedadlı rəssam kimi, sənətinin sirlərini, incəliklərini müxtəlif illərdə Bakı Rəssamlıq Texnikumunda dərs deməklə neçə-neçə gənc rəssamın yoluna işıq saldı. Adam var ki, posta markası yığır. Adam var ki, qədim qablar yığır və qeyri-qeyri. Mən daşları sevirəm. Azərbaycanın bir köçəsi yoxdur ki, mən orada olmamış olum. Azərbaycanın hər köçəsindən daşlar toplamışam. O daşları mən necə bir qiymətli daş yox, necə bir xalqımın torpağının kaloritini, xalqımın torpağının dağlarının formasını verən daşlar kimi onları mən sevib getirib gəlirəm. Səttar Bəhluzadə torpağa bağlı insan idi. Çünki vətəninin hər daşı onun üçün qiymətli idi. Rəssam yaradıcılığının ilkin dönəmində tarixi şəxsiyyətlərin portretlərini çəksə də, təbiətə vurğunluğu onu el-el, uba-uba gəzdirirdi. Üstəlik o, Məhəmməd Füzuli poeziyasının aşığı idi. Qüdrətli söz dühasının qəzəllərindən ilhamlanaraq, vətəninin əsrarəngiz təbiətinin hər guşəsini isti, yumşaq rəngləri ilə vəsf edir və bu rənglərə sonsuz sevgisini də qatırdı. Təmiz, sadə həyat sürən Səttar Bəhluzadə üçün ən dəyərli hiss isə insanları sevindirmək idi. Saf qəlbə, geniş ürəyə malik rəssam, vaxt, zəhmət bahasına başa gələn bir-birindən baxımlı, heyrət doğuran rəsimlərini bağışlamağa da qəsisliyə etmirdi. Elə ona görə də onun rəsimlərini ucqar kəndlərin daxmalarında belə görmək mümkündür. Çünki Səttar Bəhluzadə insanlara da, rənglərə də aşiq idi. Nazik uzun barmaqları ilə o kətan üzərində sanki rəngləri ifa edirdi. Rəssamın Naxçıvan, Bazar düzü, torpağın arzusu, Xəzərdə axşam, xalqımın yazı, əfsanəvi torpaq, Şahnabad, kəpəzin göz yaşları və neçə-neçə yüzlərlə tablolarını seyr etdikcə ruhum təzələnir, saflaşır,
Sanki təbiətin qoynunda baharın rayihəsini duyursan. Əsərləri dünyanın onlarca ölkəsində nümayiş etdirilsə də, qüdrətli fırça ustası Səttar Bəhulzadənin ən yadda qalan sərgisi onu sevənlərin qəlbində və yaddaşındadır. Qəlb sərgisində nümayiş olunan rəsm əsərlər üçünsə heç zaman vaxt anlayışı yoxdur. Axı Səttar Bəhulzadə şan şöhrət üçün deyil, könül üçün çəkirdi. Səttarın ruhuna ehtiramla Ülviyə Heydərova, Gülşən Əkbərova, Mədəniyyət Haberi.